9 yanvar 2024-cü il Respublikanın Perinatal Mərkəzində baş vermiş yanğında mərkəzin yeni doğulmuşların intensiv terapiya şöbəsində müalicə alan 4 körpənin meyataşları olunub. Bununla bağlı Baş Prokurorluq Fövqəladə Hallar Nazirliyi və Təbib birgə məlumat yayıb, bildirilib ki, Bakı şəhəri Xətayran Yusuf Səfərov küçəsində yerləşən Respublika Perinatal Mərkəzində baş vermiş yanğın Fövqəldə hallar və Daxili İşlər Nazirliklərinin qüvvələri tərəfindən qısa müddətdə söndürülüb. Adiyyatı dövlət orqanlarının koordinasiyalı və operativ fəaliyyətinin nəticəsində mərkəzlə olan şəxslər təxliyə olunub. Baş Prokurorluğun rəhbər vəzifəli şəxslərinin iştiraki ilə hadisə yerinin müayinəsi aparılıb. Eləcə də zəruri və təxirə salınmaz istintaq hərəkətləri həyata keçirilib. İlkin araşdırmalar zamanı müəyyən edilib ki, 3 nəfər düsdən zəhərlənmə səbəbi ilə klinik tibb mərkəzinin toksikologiya şöbəsinə hospitalizasiya olunub onlara zəruri tibbi xidmətlər göstərilib. Vəziyyətləri stabil də ambulator müalicə üçün ev evə buraxılmaları nəzərdə tutulub. Dərin təəssüf hissi ilə qeyd edir ki, mərkəzin yeni doğulmuşların intensiv terapiya şöbəsində müalicə alan 4 uşağın meyata açılını fakta görə Baş Prokurorluğun istintaq idarəsində Cinayət Məcəlləsinin 225.3 yanğın təhlükəsizliyinin ə qaydalarını pozmaq, ehtiyatsızlıqdan iki və daha çox şəxsin ölümünə səbəb olduqda və 314.3 səhlənkarlıq iki və daha çox şəxsin ölümünə səbəb olduqda maddələrlə cinayət işi başlanıb. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir. İstintağın gedişatı və nəticələri barədə ictimaiyyətə mütəmadi olaraq ə, məlumatın verilməsi təmin ediləcək. Hadisə ilə Əlaqədar vəfat edənlərin ailə üzvlərinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, xəsarət alanların tezliklə sağalmasını arzulayırıq.